Hər kəsə salam. Bu videomuzda sizlərə Poco X5 Pro markalı ağıllı smartfon haqqında məlumat verəcəyəm. Poco X5 Pro 2023 istehsal olan smartfondur. Xüsusilə 108 megapikselliyi əsas kamerası ilə diqqətləri cəlb edir bu telefon. Ekran tərəfində telefonda super ambulet bir ekrana yer vermişdir və bu ekranın ümür rəng həcmi 1 milyaddır. Yanlış çəkmədiyiniz 1 milyard rəng həcmindən sahibdir telefon. Yəni 11 bit paneldən istifadə edir. Həmçinin Dolby Vision dəstəyi var bu ekranda. Normalda 500 nit parlaqlığı var ki, bu biraz aşağı səviyyədə olsa da, qiymətinə görə münasibdir əslində. 900 nit maksimum günəş işığı altında parlaqlığa qala bilər. Daha yoxarsını görmək siyardır əlbəttə, amma bu bir büdcə smartfondur və büdcə smartfon olduğuna görə bu funksiyalar, bu parametrlər bizi qane edir. Prosessor tərəfində biz nə qarşıdayıq? Snapdragon 778G. Çox siyadir ki, Snapdragon 7 Gen 1 prosessoru bizi qarşılasın, lakin bu prosessor da zəif deyil, bu prosessor da güclüdür. Həm oyun performansını, həm gündəlik istifadədə sizin işlərinizi rahatlıqla görməyəcək kömək edəcək bir prosessordur. Həm sizin video tərəfində telefonda 4K 30 FPS dəstəyi var, ön tərəfdə maksimum 1080p dəstəkləyir. 60 FPS 4K-da təəssür ki, bu telefonda yoxdur. Telefon gördünüz kimi dizaynı mən çox bəyəndim. Həqiqətən də ələ vurduqda bahalı bir telefon e, Premium bir telefon hissiyatını verir bizə. Arxa qapağının ümumiyyətlə materialı xoşuma gəldi. Kənar tərəflərinin çox sərt qlib plastiqdən olduğunu və ələ tutduqda telefon olduqca həm ağırlıq tərəfində telefon ideal bir ağırlığa sahib olduğunu, həm də erqonomiya cəhətindən də rahat ələ qavrandığını qeyd etməliyəm. Ümumi istifadə olaraq hissə qeyd etməyim ki, mən yəni bu telefonu alıcılara tövsiyə edə bilərəm. Yəni bu telefon yaxşı bir telefondur. Həm kamera çəkici olsun, həm sürətli Ammeteri icra etmək üçün yaxşı bir cihaz mətləmdir, lakin 4K 60fps olmaması, yəni biraz təsirli do doğrur. Videonun davamında telefonun və parametrlər haqqında sizə məlumat vermişəm. Telefonu əlimizə alar almaz, telefonun interfeysinin MIUI 14 olduğunu və Android 12-də quçundan çıxdığını görə bilirik. Telefonda xüsusi keçidlərə baxdığımızda isə bir çox parametrlərə və funksiyalara yer vermişdir. İkonları mən açılıb bəyənmədiyim, ümumiyyətlə Xiaomi səbəblər bəlkə mənim bu sözümü xoşlamayacaq, amma interfeysini mən ümumiyyətlə bəyənmirəm. Lakin, yəni sürət olaraq olduqca sürətli olduğunu qeyd etməliyəm. Çoxlu pəncərələri bağlayarkən də olduqca sürətli keçidlərə, effektlərə sahib olduğunu qeyd etməliyəm. Burda Dolby Atmos sistemində görək, həqiqətən də yüksək bir səs keyfiyyətindən sahib olduğunu qeyd etmək olar. Qaranlıq rejimi, oxuma rejimi, narahat etməyin funksiyası telefonda var. Batareya qənaət rejimi telefonda mövcuddur. Həmçinin Wi-Fi-ı paylaşmaq da olur, ekran qeyd edicisi də var, NFC dəstəyi də var. Bu Google Pay istifadə edənlər üçün gözəl xəbərdir. Telefonla birbaşa kartınızı daxil edib birdən işlədə bilərsiniz. Wi-Fi 6 dəstəkləyir. Wi-Fi-in sürətini ümumiyyətlə bəyəndim, qeyd etməliyəm. Telefonda ən çox bəyəndiyim şeylərdən biri, mən bu prosessoru sevirəm. İndi hər kəsin öz fikri var. Snapdragon 778G prosessoru həqiqətən də sınaqdan keçmiş, test olunmuş yaxşı prosessorlardan biridir. Parametrlərinə baxdığımızsa, telefon haqqında yerinə girəcəyik. Burdan Android sürümünü görə bilərik və eyni zamanda da telefonun EMUI UI 14 versiyası ilə gəldiyini qeyd etmək olar. Kamera interfeysinə baxaq. Kamera interfeysində 4K 30 FPS bizi qarşılayır video tərəfində. Maksimum 10x-ə qədər şəkil çəkərkən yaxınlaşdırmaq olur. 0.5x-dən -10 10x-ə arasında keçid etmək olur. E, 2 dəfə e, belə deyim, 2 dəfə etkisiz e, demək olar ki, yaxınlaşdırmaq mümkündür. 10x-də isə müəyyən qədər etkilər olduğunu qeyd etmək olar. Demək olar ki, etkisizdir, özü crop eləyir birbaşa. 108 megapikselli şəkil çəkə bilər. Yaxınlaşdırmamıza baxmayaraq, keyfiyyət meyarı dörsədə detallar çox yaxşıdır. Xiaomi-nin kamerasını mən açıb bu telefon kamerasının rəngləri düzgün verdiyinə görə və şəkil çəkmə qabiliyyətinin yüksək səviyyədə olduğuna görə bəyəndiyimi qeyd etməliyəm. Video tərəfində 1080p 60fps videolar istifadə oluna biləndir, lakin 4K 30fps videoları bəyənmədim. Onun kamerasında isə olduqca makyaj edən bir kamera deyincə qarşımda çıxıb Xiaomi ən sevmədiyim özdəyişən biridir. Xiaomi-nin bu Çinlilərin ümumiyyətlə belə bir adət var, yəni üzü makyaj edirlər, üzün formasını dəyişirlər. Bu mən bəyəndiyim bir özellik deyil. Käse çəkdikdən sonrasa detallar bu formadadır. Gözlər, qaşlar hamısı deformasiyaya uğramış vəziyyətdə görə bilərsiniz. Qaydaq əsaslı interfeysə yenidən ələ tutduqda telefonla ağırdır, nə yüngüldür. İdeal bir ağırlığa sahibdir, yəni rahat əl ilə qavramaq mümkündür telefonun. Kənar tərəfləri sərt bir plastiktandır. Bu da premium bir hissiyat verir. Arxa tərəfinin materialı da mən çox xoşuma gəldir. Nə barmaq izi saxlayır, nə də çünən arxasızlıq hissi yaradır. Telefonda süni intellekt arxa kamerasında var. Arxa kamerasını menyular arasında biraz gəzək. Makro modu da biz gördük. Makro modu da dəstəkləyir telefon. Ön tərəfdə təəssüf ki, 1080p video çəkmək mümkündür. 4K video yoxdur. Belə dostlar, ümid edirəm ki, videonu bəyəndiniz, dostlarınızla paylaşmağı, kanala abunə olmağı yaddan çıxarmamısınız. Sağ olun.